Bakı şəhərində polis əməkdaşları tərəfindən narkotik vasitə və psixotrop maddələrin satışı ilə məşğul olan şəxslərin aşkar edilərək məsuliyyətə cəlb edilmələri istiqamətində əməliyyatlar davam etdirilir. Növbəti əməliyyatlar paytaxtın Xətai, Binəqədi və Nəsimi rayonlarında baş tutub. Daxili İşlər Nazirliyindən verilən məlumata görə, Xətai rayon polis idarəsinin əməkdaşları tərəfindən rayon ərazisində keçirilən əməliyyat zamanı heroin, eləcə də pata adlanan psixotrop maddə metamfetaminin qanunsuz dövriyyəsi ilə məşğul olan Zakir Əhmədov və Qadir Nəcəfov saxlanılıblar. Onlardan külli miqdarda satmaq məqsədi ilə əldə etdikləri adları qeyd edilən narkotik vasitələri aşkar olunub. Binəqədi rayon polis idarəsinin 43-cü polis bölməsinin əməkdaşları tərəfindən də narkotik maddələrin satışı ilə məşğul olan şəxslərə qarşı əməliyyatlar keçirilib. Əməliyyat zamanı əvvəllər məhkum olunmuş Bəhruz Əmənov saxlanılıb. Onun üzərindən və yaşadığı evdən ümumilikdə satmaq üçün əldə etdiyi 1 kilogram 80 gram psixotrop maddə metamfetamin, eləcə də hazır bükümlərdə güclü təsir edici narkotik vasitə olan kokain və elektron tərəzi aşkar edilib. Nəsimi rayon polis idarəsinin əməkdaşları tərəfindən də Papanin adlanan ərazidə keçirilən əməliyyatlar zamanı narkotik vasitələrin qanunsuz dövrəsi ilə məşğul olan şəxslər saxlanılıblar. Əməliyyat zamanı paytaxt sakinləri Vüqar Orucov, Nəsimi Adıgözəlov, Mirzə Quliyev və Kamil İmanov saxlanılıblar. Onlardan ümumilikdə 1 kilograma yaxın heroin və metamfetamin aşkar edilib. Faktlarla bağlı Xətai, Nəsimi və Binəqədi rayon polis idarələrində cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işləri başlanılıb və adları sadalanan şəxslər tutularaq istintaqa cəlb olunublar. Cinayət işləri üzrə zəruri istintaq əməliyyat tədbirləri davam etdirilir.